Martın 6-sı saat 11 radələrində Qaradağ rayonu Qızıldaş qəsəbəsi ərazisində yerləşən daş karxanasının işçisinin ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Qaradağ rayon prokurorluğundan verilən məlumata görə aparılmış araşdırmalar nəticəsində müəyyən edilib ki, qeyd edilən ərazidə Gülbaxt Əhəng daş yatağında yerləşən Gülbaxt DMK MMC-yə məxsus daş karxanasında daş yatağının açılması məqsədilə torpaq qatının ekskavatorla təmizlənməsi zamanı daş parçası hündürlükdən yuvarlanaraq yaxınlıqda yerləşən digər daş karxanasının işçisi 1978-ci il təvəllüdlü Hüseynov Arzi Bəhramxan oğlunun üzərinə düşüb və nəticədə hadisə yerində həlak olub. Faktla bağlı Qaradağ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 162.2 əmək mühafizəsi qaydalarını pozma, ehtiyatsızlıqdan insan ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılır. Prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibb ekspertinin iştirakı ilə hadisə yerinə və meydə baxış keçirilib. Məhkəmə tibb və məhkəmə texniki təhlükəsizlik ekspertizaları təyin olunub və digər zəruri tədbirlər yerinə yetirilib. Hazırda iş üzrə istintaq davam etdirilir.